Bakı metrosu işçi heyətinə gəncləri cəlb edir. Səhmdar cəmiyyətin təlimlərində iştirak edən 20 maşinist bugün rəsmi olaraq metroda fəaliyyətə başlayıb. 3 qrupda təlimlərə cəlb edilən 20 maşinist bugün vəsiqələrini alaraq ilk dəfə yeni nəsil qatarları idarə etməyə başladılar. Pandemiya səbəbindən uzanan təlimlər ötən ay yekunlaşıb və namizədlər uğurla imtahandan keçə biliblər. 2020-ci ildə Bakı metropolitində vakansiya elan olunmuşdu maşinist ixtisası üzrə və mən də internet üzərindən CV atdım və CV-lərə baxılıb seçilərək dərs proseslərinə qatıldım. Dərs müddətində vaqonun quruluşu, elektrik hissələri, qəza oyunlarından dərslər keçirildi. Bu dərslərə uyğun imtahanlara cəlb olunduq. Təsdiq olunma imtahanı verdi. Bu gün də şükürlər olsun ki, maşinist provası əldə etdik. Rahat şəkildə sənişinlərin qayğısına qalacaq və rahat şəkildə mənzil başına çatdıracaq sənişinləri. Müəyyən psixoloji testdən keçdik, imtahanlardan keçdik. Sonra həkimlə yoxlanışdan keçəndən sonra bizi çağırdılar, kursa başladıq. Sentyabr ayının 8-dən etibarən artıq tam olaraq maşinist kimi xəttə buraxılmağımıza icazə verildi bizə. Təbii ki, o bu əziyyətin bəhrəsini sonunda görmək çox gözəl isti. Həyəcan var, var təbii ki, var. Həm pandemiya, həm sonradan bu vətən müharibəsinin nəzərə alaraq mənim üçün daha bu metropolitendə bu işlə təmin olmaq mənim üçün çox həsrətində olduğum bir işdir. İstər-istəməz həyəcan yaranır ki, sərnişinlə işləyəcəm. Məsələn, bir deyil, iki deyil, haradasa 1500-2000 sərnişinə cavabdeh olmaq özü böyük bir həyəcan doğurur insanda. Amma biz bu həyəcanı boğmaq məcburiyyətindəyik və biz də xalqımıza, millətimizə xidmət etməyə davam edəcəyik. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin təlim-tədris mərkəzində yeni nəsil qatarların idarə edilməsi üçün nəzəri və praktiki təlimlər həyata keçirilir. 3 ay nəzəri biliklər qazanıldıqdan sonra 2 ay praktik təlimlər baş tutur. Təlimlər zamanı tələbələr simulyator vasitəsi ilə qatarı idarə etməyin incəliklərini öyrənirlər. Əsas məqsəd isə gələcək maşinistlərin yarana biləcək hər hansı nasazlıq zamanı bu vəziyyətdən çıxma qabiliyyətinə yiyələnməsidir. Burada belə bir mühit yaradılım ki, maşinist özünü elə bir ki, qatarda kimi hiss edir və qatarın kabinasında kimi qatarı idarə edir. Qatar elə eyni bir qatardır, yəni ki, heç bir fərqi yoxdur. Bütün bort kompüter şəbəkəsi ilə idarə olunur, bütün sistem qurğular və bu bort kompüterda maşinistə baş verən hadisəni dərhal hər hansı bir vaqondan asılı olmayaraq, yəni 4, 3, 5 və yaxud da həmən vaqonda baş verən bütün nasazlıqları bort kompüter şəbəkəsi ilə kabinaya ötürülür. Eyni həmən qatarın oxşarıdır. İndi bax girəcək indi stansiya. Maşinistlərin yeni qaydalarla seçilməsi 2019-cu ildən başlanılıb. Belə ki, texniki və ixtisas təhsili olan 24-30 yaş arası namizədlər içərisindən seçilən müdavimlər uyğunlaşma və ilkin təlim dövrünü başa vurur. Daha sonra təlim-tədris prosesinin əsas mərhələlərinə cəlb edilirlər. 20 maşinistin də əlavə olunmasını nəzərə alsaq, 2019-cu ildən başlanmış yeni qaydalarla işə qəbul prosesində artıq 51-ci maşinist işə qəbul olunub. Ümumən Bakı metropolitenində 228 maşinist var və onların təxminən artıq 20%-i Bakı metropolitenində yeni qaydalarla seçilmiş maşinistlərdir. Hazırda 8 nəfərdən ibarət bir kursumuz da davam edir və təxminən 3 aydan sonra artıq onlar da praktiki vərdişlərini mənimsəyərək imtahanlara qəbul ediləcəklər. Eyni zamanda metropolitenində qadınlar da maşinist kimi fəaliyyət göstərə bilər. Yerli təcrübə olaraq artıq bir qadın maşinistimiz çalışır. Sonuncu maşinist elanına müraciət edən 108 nəfərin içərisində də qadınların say çoxluğu müşahidə olunur. Nurani İbrahimli, Emir Rızayev, ARB Xəbər.